Hamıya salam, mən Gülyəm Yıxra, sevimli dəd kanalıma xoş gəlmisiniz. Bugün mən tez başa gələn və ləzzətli bir səhər yeməyi hazırlayacağam. Səhər yeməyinin adı yaşıl kabaçkidən aladiki. Bunun üçün bizə lazım olacaq 3-4 ədəd kabaçki, 4-5 ədəd yumurta, apardığı qədər un, 2-3 diş sarımsaq, cəfəri və cüyüddən istifadə edəcəm və sövqə görə duz və istiot. Kabaçkinin qabağını soymuruq. İndi isə keçək hazırlanma qaydasına. Hər iki tərəfini kəsirik, götürürük, amma qabağını soymuruq. Çünki özü təzə kabaçka olduğu üçün qabağı soymağa gərək yoxdur. Və çorkanın iri gözündən kabaçkiləri keçirdirik. Uzun-uzun olanda daha da görkəmi yaxşı görünür. Sonra isə çorkanın xırda gözündən sarımsaqları keçirdirik. Sarımsaq aladiklərə xüsusi bir dad verir və üzərinə bir çay qaşığı duz əlavə edib qarışdırırıq yaxşı-yaxşı. Kənarda saxlayırıq ki, suyu çıxsın. Ona kimi də göyü xırda-xırda doğrayırıq. İstədiyiniz göydən istifadə edə bilərsiniz. Mən bugün şüyüddən və cəfəridən istifadə etdim. Və bir qədər keçdi, gördüyünüz kimi kabaçka öz suyunu buraxıb, əlimizlə yaxşı-yaxşı sıxırıq ki, çünki suyu bizə heç də lazım deyil. Suyunu isə əlbəttə ki, atırıq. Qaşıqdan yayırıq və doğradığımız göyü əlavə edirik. Zövqə görə duz və istiot əlavə edirik. Qarışdırırıq və yumurtaları əlavə edirik. Bir çay qaşığı, çay qaşığının ucunda üzr istəyirəm, soda əlavə edirik ki, aladiklərimiz yaxşı şişsinlər də, yəni toppuşasınlar. Yaxşı-yaxşı qarışdırırıq. Və apardığı qədər un əlavə edirik, az-az əlavə edirik. İlk öncə 3 xörək qaşığı un əlavə edirik, qarışdırırıq. Sonra isə yenə 3 xörək qaşığı un əlavə edirik. Və beləliklə mən aladiklərimə hardasa 15 xörək qaşığı un əlavə etdim. Xəmir belə olmalıdır, nə duru olmalıdır, nə də ki, çox qatı. Tavanı qızdırırıq, üzərinə kərə yağı və yaxud da duru yağ əlavə edirik. Sonra isə xörək qaşığının köməkliyi ilə aladiklərimizi tavaya forma verərək yerləşdiririk. Kənarlarını düzəliş verin ki, aladiklərimizin görkəmi gözəl olsun. Baxın, beləcə. Qazın xodunu çox qaldırmayın, yana bilər, içi isə çiğ qala bilər. Beləliklə, hər iki üzünü qızardırıq. Görürsünüz necə də, yəni, qalxıb bizim aladiklərimiz. Hər iki üzünü yaxşı-yaxşı qızardırıq, budur, artıq bizim kabaçki aladikimiz də hazırdır. Onu da deyim ki, simetanla çox ləzzətli gedir. İndən hazırlayan hər kəsə nuş olsun. Bizim evimizdə də çox sevilən bir reseptdir. Sizə də məsləhət görürəm. İndi isə mən sizə aladiklərimizin içini göstərmək istəyirəm. Baxın, necədir. Çiğ deyil, pişibdir. Həm görkəmi, həm də dadı çox ləzzətlidir. Bugünlük bu qədər. Əgər resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək.